Ekranda Samura ilə sənin şəkillərini göstərəndə birtəhər oldun. Niyə? Bu sualla Zaur Kamal apardısı olduğu proqramda qonağı olan Aşıq Əli ilə bağlı sürəs etirə getdikdən sonra müraciət edib. Aşıq Əli Zaurun sualından yox, niyə ifadəsi ilə yayınmağa çalışsa da alınmayıb. Aparıcının növbəti sualı daha konkret olub. Əli, bir söz səndən soruşacağım, amma düzgün cavab ver. Aşıq Samirə ilə aranızda nəsə bir isti münasibət olub, düzünü deyə amma. Aşıq Əli, keçmiş duet ortağı ilə bağlı Zaurun təcrübləndirən sualına yox, o mənim dostumdur, ailə dostum. Heç vaxt, onun ailəsi var, uşağı var, mənim də ailəm var. Dədə babadan bu belədir də, kim kimin yanındadırsa onun vedrəsi əskik olmur. Belə fikirlər gəzir. Ona əhmiyyət versən, onda gərək sənəti qoyasan bir kənara cavabını verir.